Qidalan dairəsi yaxınlığında, Prospekt yolun kənarında 52.5 kvadrat metrdən ibarət qanuni 2 otaqdan 3 otağa çevrilmə bina evi təqdim edirəm sizlərə. Evimiz tam təmirlidir. Mətbəx mebeli yığılıb, bura giriş hissəsidir, giriş qapıdan daxil olaraq ki, solda mətbəx yığılıb. Bir daha qeyd edirəm, 2 otaqdan 3 otağa düzəlmədir. Xırdalan dairəsi yaxınlığında, Heydərəli prospekti kənarında. Bu evimizin qonaq otağıdır. (050) 521-4188 nömrəsi ilə əlaqə saxlayırsınız. Bu və ya digər elanlarımız barədə məlumat alırsınız. Və yaxud əgər sizin də satışda evləriniz, mülkləriniz varsa 050-521-4188 nömrəsi ilə əlaqə saxlayırsınız. Biz sizə onların satışında köməkliyi göstərdik. Evimizin bölgüsündə ideal şəkildə aparılıb. Yəni, bütün otaqlara pəncərə düşür. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Binada sürətli lift işlək vəziyyətdədir. Bir daha qeyd edirəm, Heydərəli prospekti kənarında yerləşir. Binamız yerləşmə yeri idealdır. Burada yerləşir sanitar qovşağı. 52.5 kvadrat metrdən ibarət mənzil. Satılır 85 min manata. Təbii ki, real alıcıya qiymətdə endirim nəzərdə tutulub. Burada isə digər otağımızdır və buradan eyvana çıxışdır. Bina tam yaşayışlıdır. Kommunallar fasiləsiz olaraq verilir. Bu isə Heydərəli prospekti, yəni şəhərə işləyən bütün avtobuslar binanın qarşısından keçir. Bugünə bu qədər dəyərli izləyicilərimiz, növbəti çəkilişdə görüşərik.